Xalq 26 oktyabrda öz azad seçimini edərək Gürcü Arzusu Partiyasına dəstəyini göstərəcək. Bu sözləri Hakim Gürcü Arzusu Partiyasının deputatlığa namizədi Savalan Mirzəyev deyib. Savalan Mirzəyev qarşıdan gələn parlament seçkilərinin önəmindən danışıb. Parlament seçkiləri Gürcüstanın qədarətinin həll olunması günüdür. Çünki bildiyiniz kimi Gürcüstan parlament respublikasıdır və bu seçkilər ölkə üçün çox önəmli olduğundan qərib Gürcüstanda seçkilərə müdaxilə etmək istəyir və çalışırlar ki, öz maraqlarını həyata keçirsinlər. Amma mən düşünürəm ki, bu mümkün olmayacaq bir şərtdir. Çünki Gürcüstan seçimlərində Gürcüstan seçiciləri qərar verirlər, hansı partiyanın seçicilərinə və bugün Gürcüstanın milli maraqlarına xidmət edən partiya, məsələ Gürcü Arzusu partiyasıdır və bizə qarşı olan partiyamıza, partiya rəhbərliyinə qarşı, millət vəkillərinə qarşı olan qərb tərəfindən olan təzyiqlər heç bir nəticə verməyəcəyinə mən ümidvaram. Çünki Gürcüstanda ikinci cəbhə açılması mümkün olmayacaq. Gürcüstan sülh yolu ilə öz ərazi bütövlüyünü təmin etmək kursunu seçmişdir və ilk növbədə öz vətəndaşlarına xidmət edir. Biz baxmayaraq ki, bizə qarşı çox yüksək səviyyədə Qərbdən, Amerikadan, Avropa parlamentindən bəzi partiyalar nümayəndələri sanksiyaların tətbiqi, bəzi qətnamələrin qəbulunla təzyiq göstərmək istəyirlər və bir növ Gürcüstanda seçkilərdə müxalif partiyalara yardım göstərmək məqsədi ilə hansısa bir qətnamələr qəbul edirlər və bu bizim tərəfimizdən yol verilməzdir. Gürcü Arzusu partiyası artıq ölkədə keçiriləcək parlament seçkilərində öncədən aparılan sorğularda 60%-a qədər əhalinin dəstəyini qazanıbdır və düşünürəm ki, 26 oktyabrda da Gürcü xalqı öz azad seçimini edərək bizim partiyamıza öz dəstəyini göstərəcəkdir.